Salam, kanalın üçün gündəlik xəbərlərini izləyirsiniz. Əvvəlcə qısa xəbər başlıqlarına nəzər salaq. Sabiq nazir xəstəxanaya yerləşdirildi. Almaniyaya viza verilməsi prosesi sadələşdirilə bilər. Müsavat partiyasının fəalına narkotik ittihamı irəli sürülüb. Sabiq Vergilər Naziri Fazil Məmmədovun vəziyyəti yenidən pisləşib, reanimasiyaya yerləşdirildiyi deyilir. Türkiyədəki mənbənin verdiyi məlumata görə, Sabiq Nazir bu səbəbdən yenidən Amerikan Hastanesinin reanimasiya şöbəsinə yerləşdirilib, hazırda lazimi tibbi müdaxilələr edilir. Xəbərə görə, Fazil Məmmədovun həyat yoldaşı Günay Məmmədova da xəstəxanadadır. Xatırladaq ki, ilin əvvəlində Gəncə Beynəlxalq Hospitalında tibb elmləri üzrə fəlsəfə doktoru İlyas Həsənovun nəzarəti altında müalicə alan Fazil Məmmədovun sonrakı müalicəsinin Türkiyədə davam etdirilməsi qərarı alınıb. Bu ilin iyun ayında Fazil Məmmədov Fransadan xüsusi sifarişlə gətirilən ambulans təyyarə ilə Türkiyəyə aparılıb. O, Amerikan Hastanesinin professorları Orhan Bilgə və Mustafa Kerəmin nəzarətində olub. Azərbaycan və Ermənistan dövlət sərhəddində növbəti monitoring keçiriləcək. ATƏT-in fəaliyyətdə olan sədrinin şəxsi nümayəndəsinin mandatına uyğun olaraq, oktyabrın 16-sında Azərbaycan və Ermənistan dövlət sərhədinin Qazax rayonu istiqamətində növbəti monitoringin keçirilməsi planlaşdırılır. Müdafiə Nazirliyindən verilən məlumata görə, monitoringi Azərbaycan tərəfindən ATƏT-in fəaliyyətdə olan sədrinin şəxsi nümayəndəsinin səhra köməkçiləri Gennady Petrika və Simon Tiller keçirəcəklər. Ermənistan tərəfdənsə monitoringi şəxsi nümayəndənin səhra köməkçiləri Mikhail Olaru və Ognyen Yoviç keçirəcəklər. Almaniyanın Bakıdakı səfirliyi Azərbaycan vətəndaşlarına viza verilməsi üçün asan viza sistemini tətbiq edə bilər. Bunu Almaniya İqtisadiyyatının Şərqi Komitəsinin rəqəmsallaşdırma üzrə işçi qrupunun rəhbəri Stefan Kegebayan deyib. Stefan Kegebayın sözlərinə görə, hazırda bu məsələ ilə bağlı Azərbaycan tərəfi ilə danışıqlar aparılır. Danışıqlar uğurla başa çatsa, bu Azərbaycan vətəndaşları üçün təkcə Almaniyaya yox, Avropa İttifaqının digər ölkələrinə də viza alınması prosesini sadələşdirməyə imkan verəcək. Ümid edirəm ki, bu texnologiya öz tətbiqini tapacaq. İşçi qrupunun rəhbəri əlavə edib ki, Almaniya informasiya-kommunikasiya texnologiyaları sahəsində Azərbaycanla əlaqələrin inkişafında maraqlıdır. Gələn ilin əvvəlində biz Azərbaycan hökumətinin yüksək səviyyəli nümayəndələri ilə görüşəcəyik. Bugün Azərbaycan iqtisadiyyatı neft-qaz sektorundan asılıdır və informasiya-kommunikasiya texnologiyalar sektoru iqtisadiyyatın şaxələnməsi prosesinə mühüm töhfə verə bilər. Müsavat partiyasının fəalı Azad Həsənova qarşı cinayət məcəlləsinin 234.4.3 qanunsuz olaraq narkotik vasitələri, psixotrop maddələri və onların hazırlanma, istehsal etmə, saxlama, daşıma, göndərmə və ya satma, qabaqcadan əlbir olan bir qrup şəxs tərəfindən və yaxud mütəşəkkil dəstə tərəfindən küllü miqdarda törədildikdə maddəsi ilə cinayət işi aparılır. Bu barədə vəkil Osman Kazımov bildirib. Onun sözlərinə görə, oktyabrın 12-sində Xətai rayon məhkəməsi hakim İbrahim İbrahimlinin sədrliyi ilə Həsənov barəsində 4 ay həbs qəti imkan tədbiri seçib. İttiham məhkəmədə sübut olunarsa, Azad Həsənovu əmlakı müsadirə edilməklə 5 ildən 12 ilədək həbs gözləyir. Azad Həsənov oktyabrın 10-unda ağır xəstə olan atasına baş çəkmək üçün Vinustan Bakıya gəlib. Ailə üzvlərinin dediyinə görə, o sərhədli problemsiz keçib. Günortaya qədər atası ilə bir yerdə olub. Sonra özlərini polis kimi təqdim edən mülki geyimli şəxslər Həsənovu zorla avtomobilə oturdaraq bir müəyyən istiqamətə aparıb. Müsavat partiyası fəalın saxlanılmasını pisləyən bəyanatla çıxış edib. Azərbaycan Milli Elmlər Akademiyası Azərbaycan dilinin orfoqrafiya qaydaları layihəsinin təsdiqlənməsi üçün Nazirlər Kabinetinə təqdim edib. Bunu Orfoqrafiya Komissiyasının sədr müavini, Azərbaycan Milli Elmlər Akademiyasının vitse-prezidenti Akademik İsa Həbibbəyli deyib. İsa Həbibbəylinin sözlərinə görə, sentyabrın ortalarında Akademik Akif Əlzadənin sədrliyi ilə keçirilmiş Orfoqrafiya Komissiyasının iclasında yeniləşən orfoqrafiya qaydaları görkəmli dilçi alimlərin iştirakı ilə müzakirə edilib və bununla bağlı yekun qərar verilib. Artıq yeni qaydalar layihəsində tərəflər üçün mübahisəyə səbəb olan heç bir məsələ qalmadı. Bu qərar verilərkən Azərbaycan dili
dilinin qrammatik qaydaları, Azərbaycançılıq meyarları və nəhayət ictimai rəyi nəzərə aldıq. Elə məsələlər var ki, onlar bu gün deyil, bir qədər sonrakı mərhələdə gündəmə gələ və həll oluna bilər. İsa Həbibbəyli əlavə edib ki, yeni orfoqrafiya qaydaları layihəsi Nazirlər Kabineti tərəfindən təsdiqləndikdən sonra hüquqi qüvvəyə minəcək. Azərbaycanda mollalara maşın verilməsi sosial şəbəkələrdə xeyli müzakirələrə səbəb olub. Biz də paytaxt sakinlərindən soruşduq, mollalara avtomobillərin verilməsinə münasibətiniz necədir? İzləyək. Mollalara maşın verilməyinə münasibətiniz necədir? Orta deyək də, nə yaxşı, nə pis. Amma belə əsas götürəsi olsaq, yaxşı deyil. Çünki o maşın puluna kimsə istər evinə də verə bilərlər. Həm ehtiyacı olan insanlara da verə bilərlər. Bu dəqiqə mollaların maşın sürməyindən daha vacib olan hansısa ac insanların doyuzdurulması və yaxud, nə bilim, ehtiyacı olan bir şeylərin, insanların ehtiyacı olan şeylərin ödənilməsidir. Məncə, mollaların maşın paylanılmağındansa məktəblərə servislər paylanılsın ki, gəncimiz daha yaxşı təhsil alsın. Gəncimiz yaxşı təhsil alsa, yaxşı həkimlər yetişəcək və mollalara mənə elə gəlir ki, daha çox ehtiyac olmayacaq və savadsız kütlə yetişdirməməliyik. Mollalara maşın paylanmaların nəsbəti pis deyə, sadəcə olaraq digər işçi sahələrinə paylansaydı, məncə daha münasib olardı. Müəllimlərə və yaxud da ki, daha ağır iş rejimində işləyib, ancaq o işin müqabilində daha az əmək haqqı alan insanlara paylansaydı, mənim kimcə daha yaxşı olardı. Çünki onlara diqqət və qayğı daha çox lazımdır. Məncə müəllimlərə versə daha yaxşı olar. Çünki, məsəl üçün, dağın başında dərs keçən müəllimlərimiz var. Palçıqlı yollar gedib gəlirlər. Onlar üçün əziyyət olmasın deyənə maşın verilməyi daha düzgün olar, çəm mollalara. Pis. Yəni, mənasız. Sizə nə görür mənasız? Bu yaxınlarda, deyəsən, Şamaxıdaydı. Bir qadının uşağı axşam xəstə idi deyə maşın tapmadılar heç getməyə, həkimə. Elə insanlara verilməyə daha doğdu, nəinki mollalara. Bugün olan xəbərlərimiz bu qədər. Sabah yenidən görüşmək ümidi ilə. Salamat qalın.